Rusya bütün postsovyet ülkelerinde, xüsusilə Azerbaycan'da, Ermənistan'da, Ukrayna'da, diğer ülkelerde faktik olarak öz dambaslarını yaradı. Yani bizim de dambasımız Qarabağ'dır. Biz bunu gördük, yani bu Fransa deməli siyasetçilerin, yani prezidentliğe namizədin Qarabağ'a getmesi. Elbette ki bu adam necə gedə bilərdi? Laçın dəhlizi vasitəsilə və Laçın dəhlizini Rusya sülh məramlıları nəzarət edir. Deməli, bu sülh məramlılar Qarabağa istədikləri adamı buraxırlar. Azərbaycanla da bu məsələlər razılaşdırılmır. Axı burada axı mexanizmlər olmalıydı. Heç olmasa, bax bu məsələlər. Burada sülh əhalidən söhbət getmir. Bax ki, əvvəllər Qarabağda, Xankəndində yaşayan ermənilərdən söhbət gedir. Burada bir siyasi nümayəndə heyətindən söhbət gedir. Yəni prezidentliyə namizəd özü də çox ciddi deməli UMP partiyası, bu günləri LR partiyası adlandırır. Bu partiya Sarkozy bu partiyanın rəhbəri idi, Fransa prezidenti olmuşdu. Jacques Chirac kimi ve De Gaulle kimi insanlar, yani siyasetçiler bu partiyanın rehberleri olublar, bu partiyanın başkanları olublar ve bugünleri bu partiya, sağçı partiya, namizet kimi Valéry Pécresse'ni seçti. 60, az kala 61% ses üstünlüğüyle bu namizet prezidentliğe namizet olundu ve şansları da kifayet kadar yüksek. Kifayet kadar yüksekti bu hanımın. Ona göre aynı partiyadan burada yalnız hamı bu Valéry Pécresse'nden danışılır. Ancak nümayəndə heyətinin tərkibinde eyni zamanda Michel Barnier de var idi. Bu vaxtıyla Fransa Xarici İşler Naziri olurdu. 95-96 iller Fransa Xarici İşler Naziri olurdu ve 2010 ilden başlayarak Avrupa Birliği'nin komissarı olurdu. Yani Avrupa Birliği'nin en yüksek vazifelerde özde demeli adliye sahasında bu komissar oldu. Bu da iki tane çok yüksek seviyeli adamın bu nümayəndə heyətinin tərkibinde Xankəndiyə getmesi, Azerbaycan'la hesaplaşmayarak, önceden məlumat vermeyerek bunu etmesi ve elbette ki bu Rusya ile razılaştırılmış bir sefer idi ve buna belə yanaşma ve indi buna nota da verilə bilər, bilmirəm, siyahıya da salına bilər. Biz dəfələrlə görmüşük ki, kimlərsə siyahıya salınıbdır, sonra hansısa siyasi maraqlara uyğun olaraq insanlar siyahıdan çıxarılır. Yəni bu siyahıya salmamaq üçün sən öncədən ölçülər götürməlisən. Yəni Rusiya sülh məramlıları qarşısında şərtlər qoyulmalıdır ki, bu dəhliz Azərbaycan ərazisindən keçən dəhlizdirsə, bir heç olmasa ya Ermənistan rəsmiləri Qarabağa gedəndə bizə məlumat verilməli və əslində nəinki məlumat, ümumiyyətlə bu gedişə imkan verilməməli. Yəni birbaşa Azərbaycan belə səfərlərə icazə verə bilər. Bu onu göstərir ki, İlham Əliyev deyəndə ki, biz müharibə bitibdir, biz Qarabağı nəzarət edirik. Necə sən nəzarət edirsən ki, demək olar ki, Fransadan çox yüksək səviyyədə nümayəndə heyəti gəlir. Prezidentliyə namizəd gəlir. Yəni prezidentliyə namizəd artıq onu Fransada da, Amerika Birləşmiş Ştatlarında da, sən prezidentliyə namizəd olanda sənin artıq təhlükəsizliyin də, sənin qorunman da, sənə xüsusi təyyarə də verilməsi, bu artıq sən prezident səviyyəsinə gətirilib çıxarılır. Bilirsiniz, Amerikada da belədir. Sən prezidentliyə namizədsənsə, sən bütün təhlükəsizlik sistemində ağır təmin edir. Tutaq ki, sənin digər məsələlərində, səfərlərində bu xüsusi, tutaq ki, Ağ Evin artıq xüsusi təhlükəsizlik eləcə də Fransada. Və bu elə belə kiçik belə bir 10-cu namizədlərdən biri deyil. Yəni Macronla demək olar ki, eyni şansı olan bir siyasətçi. Ondan qabaq digər, yəni millətçi bu Zemur bir dənə də siyasətçi. O da Qarabağa getmişdi. Bu necə olandı ki? Elə bil ki, Qarabağ istəyən adam ora gedir, istəyən adam orada görüşlər keçir. İlham Əliyev deyir ki, yox, biz nəzarət edirik, müharibə bitib. Necə bitib? Sən Qarabağı nəzarət edirsən mi? Xankəndini nəzarət edirsən mi? Orada gedən prosesləri nəzarət edirsən mi? Və Rusiya necə Ukraynada belə
istədiyini eləyir. Vaxtilə Putin dedi ki, мы могли бы остаться в стороне, что в Севастополе Rusiya hərbi bazası var. Əlbəttə ki, biz ölkənin kursu dəyişəndə, yəni bunlar Avropa Birliyi ilə saziş imzalamaq istəyəndə, biz buna birgənə qala bilməz idik və əlbəttə ki, orada bizim bazamız da var və biz bu bazanı müdafiə etməliyik. Sabahları kim bizə garantiya verə bilər ki, Rusiya eyni şeyi Qarabağda yerləşdirilən öz hərbi kontingenti barədə demək. Gürcüstana 2008-ci ildə Rusiya hücum eləyəndə nəyin əsasında etmişdi? Bildirmiş ki, Çıxınvalidə güya ki, Rusiya sülh məramlılarına atəş açılmışdı. Sabahları bir nəfər atəş açar Rus postuna, orada kim istəyən adam bunu eləyə bilər. Və Rusiya bunu bir fürsət kimi istifadə edib. Ümumiyyətlə, nəinki Xankəndini, yəni Rusiyanın nəzarətində olur. Ümumiyyətlə, sərhəddən tutmuş, Dağıstandan tutmuş Qarabağ kimi bütün bu əraziləri işğal edə bilər. Və əslində bu niyyətlər də var. Bu nəqliyyat Rusiya üçün də nəqliyyat koridoru elə belə açılmır. Burada söhbət yalnız Zəngəzur dəhlizindən getmir. Eyni zamanda Ermənistanın və Rusiyanın birbaşa Azərbaycan Gürcüstan ərazisinə girmədən birbaşa Azərbaycan ərazisindən İrana, Ermənistana girmək imkanları yaradılır. Burada Zəngəzur məsələsindən də bu məsələyə toxuna bilər. Yəni burada Zəngəzur məsələsi faktiki olaraq bunu dəmir yolunu Azərbaycan tikir, ancaq eyni dəmir yolundan Ermənistan da istifadə etmək imkanları Ermənistan üçün. Və tam Ermənistan tam blokadadan çıxır. Tam blokadadan çıxır. Bizim uzun müddətdir, yəni bu müharibə vaxtı, bu münaqişə vaxtı, bizim Ermənistan iqtisadiyyatı, Ermənistan bugündə olmağının səbəbi nə idi? Biz blokadada saxlayırdıq. Türkiyədən də bağlı idi yollar, Rusiyadan da digərimiz. Amma bugünləri Ermənistan üçün bütün istiqamətlər açılır. Artıq bilirsiniz ki, Türkiyə ilə Türkiyə sülh nümayəndə təyin edib, Ermənistan təyin edib, yəni bu diplomatik münasibətlərin bərpa edilməsi ilə bağlı və burada yəni həqiqətən Ermənistan qarşısında geniş imkanlar yaradılır. Ancaq biz də deyirik ki, məsələ həll olunubdur, bilmirəm, müharibə bitibdir. Hardan bitib? Hardan bitib? Və bu günləri, bu məsələlər Azərbaycan cəmiyyəti haqlı olaraq Azərbaycan hakimiyyəti qarşısında bu məsələləri qoyur. Və Putinin bugünkü mətbuat konferansı bizim üçün çox ciddi bir siqnal olmalıdır. Ukraynadan sonra bu, axır, xüsusilə vurgulayır Cənubi Qafqaz. Yəni deyir ki, Cənubi Qafqaz mənim zonamdır. Nə NATO, nə Türkiyə, nə ayrı-ayrı NATO üzvləri belə. Yəni, bu, Türkiyədən də söhbət gedir ki, burada hansısa baza yarada bilməz, hansısa təlimlər keçirə bilməz. Deməli, sabahları Putin şərt qoyur ki, heç bir, deməli, Türkiyənin, deməli, qoşunları Azərbaycan arasında ola bilməz, təlimlər keçirilə bilməz. Və bunu da heç olmasa Azərbaycan rəhbərliyi buna öz mövqeyini bildirməlidir. Ukrayna bildirir, Moldova bildirir, digərləri. Zelenski deyir ki, Putin, Allah deyil ki, biz ona inanaq. Yəni, sərt reaksiya bildirir. Və əslində, əlbəttə ki, bu Ukrayna ətrafında bu ajataj, bu məsələlərin qaldırılması ilk növbədə eyni zamanda Rusiyanın daxilində olan problemlərdən diqqəti yayındırmaq üçün. Yəni, çox ciddi bir iqtisadi böhranla qarşılaşır. Sanksiyalar genişlənməkdədir. Həm Amerika, həmin Avropa ölkələri, tutaq ki, Almaniyanın yeni hakimiyyəti, Merkel hakimiyyətindən fərqli olaraq Rusiya ilə bağlı daha sərt mövqe tutubdur. Rusiya, yəni vətəndaşları, yəni o Almaniyanın ərazisində bir Gürcüstan vətəndaşının qətlə yetirilməsi ilə bağlı istintaq aparılıbdır və Rusiya diplomatları ölkədən kənarlaşdırılıb, yəni xaric edilibdir, yəni person non grata edilibdir. Yəni, bugünləri Almaniya ilə də münasibətlər çox gərginləşibdir, Polşa ilə belə və artıq
kollektiv qərb Rusiyanın indiki hərəkətlərini özü üçün təhlükə bilir. Amma biz də bunu belə anlamalıyıq.